Futbol Plus qəzeti və saytı maraqlı bir iddiayla çıxış etmişdi. Bu gün bu iddianı izləyicilərim diqqətlə çatdırım. Futbol Plus-ın əldə etdiyi məlumata görə Araç oğlu Çuvan Mərdəkandakı arenada çıxış edə bilməyəcək. Problemlə narışdıq bu da yeni hə, problem. Çünki AFE ilə Bona Day Hospital arasında imzalanan sponsorluq müqaviləsindən sonra bu barədə qərar qəbul edilib. Hı -hı. Ə kluba cari mövsümün sonuna qədər vaxt verilib ki, başqa stadion tapıb Mərdəkanı tərk eləsinlər. Tələb olun zəruri edən məqamlardan biri isə Nasvan şəhər stadionunda hansısa yeniliyin olmamasıdır. Ə, yeni, ə, yəni Aracax Şuan Premyer Liqa vəsiqə qazanmasından 8 ay keçsə də idman qurusunda təmir bərpaya işləri gecikir. Qısası arenanın elitə uyğun formaya salınması yönündə hansısa çalışma yoxdur ki, bu da AFFA-nı və yeni sponsoru narahat edir. Bravo. Bravo. Doğru atdım. Dünən biz danışdığımız Bəli, məsələ. Məcbur eləməydilər. Məcbur eləməli idi ki, sən bu işi gör qutar. Hansı eləyirəm gələn mövsüm ondan Tərxan bizim redaktorumuz klubun mətbuat xidmətini ilə əlaqə saxlayıb məhalbə ilə. O bizə bildirib ki, ə, bu durumu təqsib eləyib və deyib ki, Dalğa Arena ilə daha doğrusu Liponade Arena ilə müqaviləmiz mövsümün sonuna qədərdir. Hələ ki müqavilə uzadılmayıb. Yayda Bəlli olacaq yeni mövsümdə harda oynayacaq? Ola bilsin ki, ay ayları ərzində Naftçıvan şəhər stadionu təmir olunsun. Peşəkar futbol liqası ordakı standartlara uyğun təsdiqlənsə, orada oynayacaq. Hələ ki, sual altındadır. Bir sözlə deyə bilərəm ki, vəziyyət yolunda düz olduğunu isbatlayıb klubun mətbuat xidmətində bu durumun. Təcili olaraq indiki mövsüm üçün yox, növbəti, növbəti mövsüm üçün belə başa düşürəm ki, deyə bilərəm ki, gəlin özünüzə gün ağıl. Fikir verdin, mən də qeyd etdim ki, növbəti mövsüm üçün Aras Naftçıvanda mənim ümidim yoxdur. Britaniya insanın ən narahat edən məsələ burasındadır ki, değilsə ki, konkret olaraq və ya da göstərilisə ki, bax bu işlər görülür, bu çatışmazlıqlarımız var, hərli istiqamətində tutdaq ki, bu maddiyyət qarşılığında bu işi görəcəyi, hər kəs ümidlənəcək ki, aha, hə, bu müvəqqəti olaraq oynayır Bakıda, vaxt keçəcək, öz stadiyonda oynayacaq. Varyon. Əgər AFFA tərəfindən və ya da Peşəkar futbol liqası tərəfindən bu məcburiyyət dəfələrlə bildirilibsə ki, bu pulsuz qəzetdə yazılan şəkildə brawo deyirəm. Belə olmalıdı yəni. Normalda bu şəkildə məcburiyyət olmalıdı və dəfələrlə dəfələrlə üzərinə getmək lazımdır ki, sürətlənsin iş. Doğrudur. Və düşünmürəm ki, bugünkü gündə məsələn Kəpəz çox çətin bir vəziyyətlə öyrəşib. Düşünmürəm ki, arasında çivana Gələm mövsümə Naxçıvan az komanda öz qapılarından söz ocuq ki, bu il gəl biz maraqlı oyun. Çox stadion tapa bilmir. Yəni fərqi nədir ki, Azərbaycanın kəpəli. Bəzi yer klublarımızın da digərlərinin ən narahat olduğu nədir? Yəni, Authority körlanır. Birdən bir iki klub oynasa, daimi olaraq həmin yerdə. Artır bu, Sənin oynamaq üçün qrafikam bir qədər daha hər dəfə fikir verməliisən, sərbəst şəkildə doğru. olmur. Bir zəhmət bu işləri bir qədər sürətləndirin və gələn mövsümdən Naxçıvanlı futbol azikiçlərə futbolu göstərilər. Onların futbolə ehtiyacı var. Naxçıvana futbol qayıtmayib pəlan qayıtmır. Na Araznacivan qayıdıb, Amanatsivanı futbol qayıtmir. Qayıtmır. Hər oyunda 20-30 azarkeşdən hansı futboldu daşıma olar, dalğ arenalarda rahatdı Yenad ilə selib bunu deyər. Sadəcə Araznacivan Naxtivanı təmsil edən klubdur. Başqa bir şey yoxdur ortada. Bel. Və özü Araznacivan Missiv bir Mey liqasında keçirdiyi hər bir oyununu səfərdə oynayır. Səfərdə oynayır. Və Azərbaycanlılar da bu nəticələri səfərdə qazanıb hamısını. Evdə elə ki oynamayıb bu komanda. Mən inanıram ki Araznacivan komandası ev oyunlarını öz şəhərində keçirsə, nəticələr bundan daha yaxşı olacaq. Azərbaycan dəstəyi bundan qat-qat yaxşı olacaq. Gələcəyi də daha parlaq olacaq. Və ora gələcək komanda, səfərə gedəcək komanda 2 qat çətinliyi çəkəcək. Artıq Qarabag Arsons Naftçivan öyrəşəcək orada oynamğa, amma İldə İdlibə gələn Neftçi, Qaraqabğ, Sumqayıt bu qədər rahat oynaya biləcəklər. Yenə də mə Arasons bu qədər səfərdə oynayır. Və səfərdə oynamağa davam edəcək mövsümün sonuna qədər. Hı vəsinə çempionata qalmaq şansları da getdikcə çətinləşə bilər. Təbii, bilmirəm indi Qəbələyə çıxadan şəgələndəndən sonra 15-də 38 xal -si fərqi var. Kim eləyirsən? Yox, Araznac Çuvanla Qəbələ arasında fərqdir. 15 olsa çempionat tərk eləməz. Əgər qeyri-adi bir hadisə olmasa. <laughs> qeyri-adi hadisələr olmazsa tərk eləməz. <laughs> tərk eləyəncə, çünki 15, 31, 16 xal fərq var. On altı fərq. On altı 6 məğlubiyyət deməkdir, o qədər fərq. Yox, təkirləmir. Əsas rəqib indi qəbir üçün kəpəz qalır və kəpəzinə təkcəcəcəni mən düşünmürəm. Bu çətin durumda, bu, ə, vəziyyətdə bu. Mənim az bilə gördüm mövsüm sonunda dedilər komanda sayı 12 oldu. Mən razıyam 12 olsun, amma biri düşsün, 9 komanda qalsın, 3 komanda gəlsin. Hə, 3 gələ biləcək səviyyədə komanda varmı 1-ci liqada? Uşağı Talya sponsor tapılıb. Ümüşdə var. Ümüşdə yaxşı xəbərlər alırıq. MVK adı çəkildi bir ara. Sonra Şamaxı 100% hazır klubdur. Yəni hazır birinci yerdən ol. Bəli, Şamaxı əgər gələməsə, hansı komanda gəlir? Bir komanda belə gələcəksə, o Şamaxı olmalıdır. Bu qədər hazır durum infrastruktur e, yəni, kifayət eləyəcək. Stadion var, edə hər iki şey qaydasında yəni. Şamaxıdır. Muzaqatalı İmişli, Kərvan, indi Kərvanın da Evinbərəm orduda stadion ümumi ot örtüyü yoxdur. Nə mələk ki, torpaq üzərində oynayın. Amma İmişli və Zaqatala variantlarda ağlabatanı doğru qeyd elədin.